Salam əziz xanımlar, əziz dostlar, hər vaxtınız xeyir olsun. Bu gün mən ə, qış vəslendə badımcan, bibər dolması hazırlamaq üçün badımcanı bibəri necə saxlayıram, ə, o üsulu sizinlə paylaşmaq istədim. Siz də ə, hazırlayın və dostlarınızla, əzizlərinizlə paylaşmağı da unutmayın. Əgə bəyənmişdənizdə kanalımıza abunə olun, ə, kanalımızı bəyənin. İndi isə keçək necə hazırlayıram. Demək, ə, biz orta boy badımcan, yəni badımcan bibər dolmasını hansı ölçüdə hazırladığımız badımcan bibərlər varsa, həmin ölçüdə də götürürük. Və mən 2 banka hazırlayacağam. 2 bir litrlik banka ilə hərəsi üçün 6 badımcan, 6 bibər götürürəm. Yəni 12 badımcan, 12 bibər götürmüşəm. Hətta 14 bibər götürmüşəm. Yəni siz də ailə sayınıza görə necə istəsəniz elə də hazırlaya bilərsiniz. Badımcanların bibərləri bu şəkildə təmizləyirəm, badımcanların başını kəsirəm, amma atmıram onu turşu badımcanın içinə qoyacağam. Çox gözəl turşusu olur və bibərlərin də başını atmıram, onu da dəyərləndirəcəm. Badımcanların qarın hissəsinə yarırıq və badımcanı qeyd elədiyim kimi bevərlərində baş hissəsini kəsirik. Daha sonra isə ə, duzlu suda pörtürəm. E, deməli duzlu su qoyuram, qaynayır və badımcanları içinə ə, biz turşu badımcan üçün necə pörtürüksə, ə, necə hazırlayırıqsa həmin üsulla da burada təkrar edirik. Yəni badımcanları təxminən 4-5 dəqiqə kimi qaynadırıq, qaynar suda pörtürük daha doğrusu. E, daha sonra isə ə bir kənara qoyuruq. Elə həmin sudada, həmin sudada e, bibərlərimizi pörtürük. Amma bibərlərimizi necə pörtürük? Bibərlərimizi badımcan kimi 4-5 dəqiqə pörtmürük. Sadəcə atırıq təxminən 1 dəqiqə kimi pörtürük. 1 dəqiqə kifayət edir ki, e, o e, yəni biraz e, yəni ölsün ki, o pankalara ba yerləşdirəndə e, bizim üçün rahat olsun. Bu şəkildə 1 dəqiqə kimi pörtürün və üzə aşağı qoyuruq ki, içində su qalmasın. Su, əslində onu daha çox ə, içində su qalarsa pörtə bilər. Ona görə baş aşağı qoyuruq. Su üstüncülür və badımcanlarımızı isə baxın bu şəkildə ə, ağır bir şey üzərinə qoymaqla acıs oyuna çıxartmaq üçün qoyuruq. Və biz ki qeyd etdim kimi litrlik banka götürdük. Yuyuruq stilizə edirik və bu da bizim badımcan və bibərlərimiz, bibərlərimizi görürsüz. Axı istə demişdim yığmaq lazımdı. Həmin şəkildə mən yığmışam. Badımcanlarımızı isə ə, acı soyuna buraxıb və bu şəkildə biz yığaraq bankalara. Ədalcə badımcanları sırayla yığırıq səliqəli şəkildə. Daha sonra isə bibərləri yığırıq. Mən 6 badımcan və 7 bibər yığdım, amma siz yenə də ailəmizin sayına tərkibinə görə yığa bilərsiniz. Bu şəkildə gördüyünüz kimi hər iki bankamızı doldurduq. İndi nə etməliyik? İndi e, hər bankaya gördüyünüz kimi e, çay qarışıqları çox da dolu olmasın. E, duz əlavə edirik və üzərinə e, qaynar su əlavə edirik. Yəni qaynar-qaynar e, suyu əlavə edib üzərinə Əgər bəyənmişsınızsınız, bir bəyəndim işarəsi və ya fikirlərinizi yazsanız məmnun olaram. Üzərinə qapaqlarımızı əlavə edib və qoyuruq qaynamağa. Qazanda qaynar suq qoymuşuq, içinə parça sərib, üzərinə bankaları yerləşdiririk və qoyuruq qaynar. Təxminən 20 dəqiqə, yarım saat kimi bankalarımızı qaynadırıq. aynatdıqdan sonra isə bankalarımızı götürürük. Baxın bu uksusdan gördüyünüz bu uksusdan yəqin ki hamımıza tanışdır. Təxminən 1 çay qaşığı, çox da dolu deyil, biraz yəni çay qaşığı ilə bax gördünüz kimi 1 çay qaşığı əlavə edirik. və ağzını gözəl-gözəl bağlayırıq, möhkəm şəkildə bağlayırıq və üzu aşağısına şəkildə qoyuruq, ıı, üzərini də örtürük ki bankalarımızın qapağı vakumlansın, ağzı gözəl tutsun, möhkəm tutsun. Mənim artıq adımcan bəbəkdə olmalıqlarım hazırdır sizə hazırlayan qış fəslinə də inanın ki, o qədər belə ə, yerinə düşmüş kimi olur. Bu da mənim keçən dəfədən hazırladığım bankalarımdır, hazırlayan səhifələrimizin bəzəyi olsun. Kanalımıza abunə olmağı unutmayın, bəyəndinizsə fikirlərinizi yazmağı unutmayın. Hoşça qalın, sağlam qalın.